Ötən gün ərzində Daxili İşlər Nazirliyinin paytaxt şöbələrinə 4 yeni yetim olmaqla 5 nəfərin itkin düşməsi ilə bağlı məlumat daxil olub. Bu barədə hüquq mühafizə orqanlarından xəbər verilib. 2005-ci il təvəllüdlü Xəzər rayonunun Qala qəsəbə sakini Fatimə Abdulova iyulun 22-sində saat 16:00 radələrində evdən çıxıb və geri qayıtmayıb. Onun həmyaşıdı Suraxanı rayonunun Hövsan qəsəbə sakini Diana Kiriyeva da həmin gün saat 14:00 radələrində itkin düşüb. Sabunçu rayonunun Maşdağı qəsəbəsində eyni ailənin 3 üzvü 1978-ci il təvəllüdlü Təranə Əliyeva, həmçinin qızları 2014-cü il təvəllüdlü Güləsər və 2010-cu il təvəllüdlü Tanar evdən çıxıb və geri qayıtmayıblar. Hazırda rayon polis şöbələri onları axtarır.